gedəndən sonra hayalda olur, hayını alırlar, gəlirlər. Çərşənbəlik günündə xonçalar bəzənir, buna çərşənbəlikləri aparırlar. Ancaq hər bayramda yəni adətənənə budur Azərbaycanımızda, neçə minlik tarixdir. Xonçalar bəzənəndən sonra gedirik hara? Qız evinə çatmışıq. Qız evində oğlan evi gəlib qız aparmağa, gəlin aparmağa. Gəlinlə bel bağlamaya yetişmişik. Bağça bağa girmişəm, ətirli gül dərmişəm. Bağça bağa girmişəm, ətirli gül dərmişəm. Qohum qardaş nə lazım, yarını bəyənmişəm. Qohum qardaş nə lazım, yarını bəyənmişəm. Ayası təriflə, qaynına dedi, bağlasın belini. Ayası tərində, qaynına dedi, bağlasın belini. El oba desin bəy, toyun mübarək. Bəy sevindirsin obasını belini. El oba desin bəy, toyun mübarək. Bəy sevindirsin obasını belini. Dərə yudun dərə, baxdanca yudun dərə. İndi istəyirik, neyniyək? O biri rəsmi kim deyək? Hər kəs desə cazəsi var. O biri rəsmimiz nədir? Qapı kəsti. Yox, çox tədəsdir. Zeyrhən nə qapı kəstidir, nə almaqdır. Sən gedirsən bəy evinə. Ferdua, Ferdua. Qutuldum, bax. İndi budur. Məcmə, indi deyərik, ocaq çox hörmətli bir yerə ocaq deyərik Azərbaycanda. İndi biz gəlirik, istəyirik məcməni bəyyə. Bəzəmişik, indi isə məcmənin üstündə bir Quran, su, ayna, gəlini gətirərlər. Yəni, öz atası gətirər, dolandırar, orada verər bəy atasına təhvil. Bir günlər bala gələr. Hamı, hamı, görün kimlər bilir. Eşli doğu. Gəlin ocağa gələr. Bir günlər bala gələr. Səsə sorağa gələr. Sıraları yandırın, yatağı da yandırın. Sıraları yandırın, yatağı da yandırın. Gelin köten kızları kocağa dolandırın. Gelin köten kızları kocağa dolandırın. Bülbüller dağa gelen, sasa solağa gelen. Eşi doğan anası, gelin otağa gelen. Bülbüller dağa gelen, oxuyam. Tüm vaxtımız azdır. Gəlini ocaq başına dolandırdıq, istəyirik yola salaq bax evinə. İki şehrim qalır. Bunu da hamı bilir. Bax, qızıl gülü dər bilə məxməl istəsə, bilə qızıl gülü dər bilə məxməl istəsə, bilə xoş gəlinin harına sevgisinə bir, bilə alman heybanı gəlin dər yerə salma gəl, gözləri badamı gəlin, sən xoş bax. Axır rəsmimiz indi gəldi, çatdıq oğlan evinə. Bax, axırımız da gəlini gətirdik qapımıza. Evimizə gəlin gəlir. Evimizə gəlin gəlir. Darayıbdır. Gəlin gəlir. Evimizə gəlin gəlir. Sığarlar gəlin gəlir. Görüşünə yerim gəlir. Yandıra, sıraları gül yandıra, gül yandıra.
Sağ ol Qaymancan, sağ ol, sağ ol.